Ay brat, mən burada askıda çürüyürəm ha. Toz basıb məni, xəbərim var. Qaqa, sən ağlını itirmisən. Məni niyə o yaşlı emiyə göstərirsən reklamda? O nə başa düşür trenddən? Baxır, üzünü turşudu, keçir. Mən oversize-am, mən trendim, çuval deyiləm. Apar məni o İzats panelinə, qoy cavan uşaqların qarşısına çıxım. Onlar məni görən kimi qapacaq. Burada gözləməkdən bezmişəm, rəngim getdi, əsəblərim pozuldu. Ya sat məni, ya da reklam vermə. Bu nə biabırçılıqdır? Ay kişi, mənim belim ağrıdı burada durmaqdan. Nə qədər adam gəlir, oturur üstümə, aa nə rahatmış deyə sonra durub gedir. Bura parkdır, bura çay bağçasıdır. Alın aparın da məni evinizə. Qaqa, İzetsi aç, mənim o qəşəng fotolarımı qoy ora. Millət görsün, desin evimin sultanı budur, gəlib alsın məni. Qaqa, sən nəyi gözləyirsən? Mən burada dadımdan ölürəm. Sən hələ reklam verməmisən. O İzats panelini açmaq bu qədər çətindir. 2 dənə düyməyə basacaqsan, məni acından ölən adamın qarşısına çıxaracaqsan. Tez elə, yoxsa özüm özümü yeyərəm ha. Marul da soldu bax, yazıqdır bizə. İzetsi 14 gün pulsuz yoxla.